Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Lakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, sırf tələbələrə yaxud tələbəlikdən əvvəlki illərə olan abituriyent vaxtlarına 10 və 10-cu sinif şagirdlərə aiddir. Adətən olur ki, bəzi şagirdlər bu yaş dönəmlərini olanlar varsa diqqətli olsunlar, yaxud diqqətli olmayıb itirilən şəxslər də nəyə görə itirdiklərini bilsinlər. Bəlkə də bilənlər də var, bilməyənlər də var. Adətən bu milli televiziya yarışmalarında intellektual bilik yarışmaları gedir. Bunlara qatılıb hər hansı biliklərini, zehinlərini inkişaf etməkdən və yaxud könüllü olacaq dövlət orqanlarına gedib ən azından və asan olsun, digər müəssisələr olsun 100 manat lordincə, yəni o 100 manatı səndən alıram. Bunu sən verirsən, könüllüyə ki, sonra cəhənnəm, o pula görə ki, tələbəçiliksə ən azından o pula sənin ehtiyacın var. Sən pis vəziyyətdə qalan zaman o pula səninlə evdə anavın ya da atavın olmur. Və çətində olandan sonrakı etaplarda ki, yaş dönəmlərində hansı ki, abituriyent və tələbəçilik illərindən söhbət gedir, o pulu almaq, düşünürsən ki, qazanmaq asandır, xeyr, çətindir. Ən azından o yaş dönəmində həmçinin maddiyyatdan da əlavə beynini toplamaq üçün milli intellektual yarışmalara, yaxud milli beynəlxalq səviyyədə yarışmalara getmək lazımdır. Qeydiyyatdan keçirsən, registration bölməsi, yəni ingiliscəsində çağırılır, gedirsən. Bu qədər mi çətindir? Bunun yerinə gedib Lordildə və biraz kobud səslə sülək-sülək küçədə aşağı-yuxarı veylənməkdənsə müsbət şeydən yararlan. Çalışın övladlarınızın anaları diqqətlə qulaq assınlar. Onlara hər zaman müsbətə doğru. Bəzən bilənlər də var, bilməyənlər də var. ASTV olsun, İctimai TV olsun, Game TV olsun, hansı ki, bəzən yayımlanır televiziyada da yarışmalara yönləndirsinlər ki, beyinlərinin pozisiyalarını, yəni mövqelərini açsınlar. Yaxud hər hansı bir ödənişsiz müəssisələrə. Sən kim deyir ki, mən ödənişlə get. Sən hələ uşaqsan, gəncsən, yaşın azdır. Yararlan, beynini inkişaf elətdir. Məsələn, həmçinin təkcə maddiyyat məsələsi deyil. Hal-hazırda bu mövzuda da seanslarımız davam edir. Əyani və onlayn şəkildə həyata keçirilir.